Kiyev Meydanı Şirkətlər Qrupu Food City bazarında və digər obyektlərin fəaliyyətində bərabərlik prinsiplərinə riayət etməyə davam etmək niyyətindədir. Bu barədə şirkətin direktorlar şurasının sədri QOD NİSANOV bildirib. Onun sözlərinə görə, səhmdarlar və rəhbərlik obyektlərdə işləyən insanların milli məsubiyyətinə fərq qoymadan vahid yanaşma, rahatlıq və təhlükəsizlik prinsiplərini gözləyərək onların çalışmasına şərait yaradacaqlar. NİSANOV-un sözlərinə görə, qrupa aid olan şirkətlər fəaliyyət göstərdiyi illər ərzində milliyyətindən və dinindən asılı olmayaraq istihlakçıların, tərəfdaşların və icarədarların maraqlarını qoruyub. Xatırladaq ki, iyulun 12-sində Ermənistanın Azərbaycanla sərhəddə təxribatlarından sonra Ermənistan sahibkarlarına məxsus məhsul dolu yük maşınları Food City kənd təsərrüfatı məhsulları bazarından çıxarılmış erməni ticarətçilərin məhsullarına boykot elan olunmuşdu. Çək bunu.